Paytor pağı olanların hansı halda ünvanlı dövlət sosial yardım ala biləcəyi məsələsinə aydınlıq gətirilib. Ved.az xəbər verir ki, Dövlət Sosial Müdafiə Fondunun maddi məişət şəraitinin müayinəsi üzrə mərkəzi filialının direktoru Nicat İsmailov sosial saatda bildirib ki, əgər vətəndaşın pay torpaq mülkiyyəti varsa, qeydiyyata salınıbsa, həmin şəxs torpaq mülkiyyətçisi kimi qəbul olunur və onun işləməsinə ehtiyac olmur. O zaman ünvanlı sosial yardım üçün müraciət edə bilər. Əgər vətəndaş pay torpağından istifadə etmirsə, bunu rəsmiləşdirməlidir. Həmçinin satıbsa rəsmi şəkildə alqı-satqı müqaviləsi bağlamalı, yaxud da imtina edirsə, bağışlayarsa yenə də sənədləşdirməlidir. Bundan sonra onun ünvanlı sosial yardım üçün müraciət zamanı həmin pay torpağının bəyan etməsinə ehtiyac qalmayacaq. Nicat İsmailov deyib ki, maddi məişət şəraitinin yoxlanması o baxımdan vacibdir ki, vətəndaşlar elektron qaydada məlumatlarını yerləşdirən zaman müəyyən yanlışlıqlara yol verə bilər. Yalnız yerində yoxlamaqla həmin məlumatları dəqiqləşdirmək mümkün olur. Maddi məişət şəraitinin yoxlanması çərçivəsində ailə tərkibi, ədyanı təsərrüfatda olan malqara, ev quşları və s. baxılır. Bir çox hallarda vətəndaşın mexaniki etdiyi səhvlər isə səhvlərlə rastlaşırıq. Bu zaman vətəndaşa məlumat verir ki, yenidən müraciət etsin. Abonent kodunun yanlışlıqla səhv yazılması, ünvanın yanlış göstərilməsi və s. kimi texniki səhvlər də ola bilər. O qeyd edib ki, hər hansısa yanlışlıq olarsa, bu imtina səbəbidir. Müharibə ilə əlaqədar əlillik təyin edilmiş şəxslərin hansı imtiyaz və sosial təminat hüquqları vardır? Bir dəfəlik sığorta ödənişi. Müharibə ilə əlaqədar əlilliyi müəyyən edilmiş hərbi qulluqçulara əlillik dərəcəsinə uyğun olaraq sığorta ödənişi həyata keçirilir. Birinci dərəcəyə görə 8800 manat, ikinci dərəcəyə görə 6600 manat və üçüncü dərəcəyə görə 4400 manat. Proseduru isə belədir. Sığorta ödənişinin verilməsi üçün əlilliyi müəyyən olmuş şəxs əlillik dərəcəsi barədə tibbi sosial ekspert komissiyasının arayışını və şəxsiyyət vəsiqəsinin sürətini müvafiq quruma təqdim etməlidir. Sənədlər təqdim edildikdən 13 günü ərzində qanunla müəyyən edilmiş məbləğdə sığorta ödənişi şəxsin bank hesabına köçürülür. Azərbaycan Respublikası Prezidentinin təqaüdü. Müharibə ilə əlaqədar əlilliyi müəyyən edilmiş şəxslərə Azərbaycan Respublikası Prezidentinin təqaüdü, yəni əlillik dərəcəsinə uyğun 400 manat, 350 manat və 300 manat məbləğində əlavə olaraq birinci dərəcə əlilliyi müəyyən edilmiş şəxslərə qulluq edənlərə 80 manat məbləğində ödənilir. Təyinat elektron qaydada aparılır. Əlilliyə görə pensiya. Birinci dərəcə əlilliyi müəyyən edilmiş şəxslərə hər bir halda, ikinci və üçüncü dərəcə əlilliyi müəyyən edilmiş şəxslərə isə sığorta stajına əsasən hüquqları yarandıqda əlilliyə görə pensiya ödənilir. Təyinat elektron qaydada aparılır. Əlilliyə görə müavinət. Əlilliyi müəyyən edilmiş şəxslərin pensiya hüququ olmadıqda birinci dərəcə əlilliyi olan şəxsa 220, ikinci dərəcə əlilliyi olan şəxsa 180, üçüncü dərəcə əlilliyi olan şəxsa 120 manat məbləğində müavinət ödənilir. Təyinat elektron qaydada aparılır. Mənzil təminatı. 1 yanvar 2020-ci ilədək eyni zamanda 2020-ci ildə yerli icra hakimiyyəti orqanlarında yaşayış sahəsinə ehtiyacı olan qismində uçota alınmış Azərbaycan Respublikasının ərazi bütövlüyünün müdafiəsi ilə əlaqədar əlilliyi olan şəxslərin mənzil və ya fərdi evlə təmin edilməsi Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi tərəfindən aparılır. Prosedur belədir. Bu kateqoriyadan olan şəxslər tərəfindən rayon icra hakimiyyəti orqanlarına müraciət edilir. Növbəli siyahıları rayon icra hakimiyyəti orqanları tərəfindən Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinə təqdim olunur. Bu siyahılara uyğun olaraq Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi tərəfindən onların növbəli əsasında mənzil və ya fərdi evlə təmin edilmə edilməsi həyata keçirilir. Avtomobillə təminat. Müharibə əlillərinin növbəlilik qaydasında Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi tərəfindən pulsuz olaraq nəqliyyat vasitəsi ilə təmin olunurlar. Prosedur. Bu şəxslər qeydiyyatda olduğu səhiyyə müəssisəsinə müraciət edirlər, sonra isə səhiyyə müəssisəsi elektron formada göndərişi Əmək və Əhalinin Sosial Müdafiəsinə təqdim edir. Sanatoriya kurort müalicəsi. Müharibə ilə əlaqədar əlillik təyin edilmiş şəxslər tibb müəssisələrinin göndərişi ilə ölkə daxilində pulsuz sanatoriya kurort müalicəsi ilə təmin edilirlər. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinə müraciət edilməklə. Reabilitasiya vasitələri ilə təminat. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi tərəfindən əlil arabası da daxil olmaqla reabilitasiya vasitələri, protez, ortopedik vasitələr, yüksək texnologiyaları protezlərlə təmin olunurlar. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinə müraciət edilməklə. Psixoloji dəstək. Müharibə əllərinə post-müharibə dövründə ilkin diaqnostika aparıldıqdan sonra fərdi və qrup konsultasiyaları, ailə terapiyaları kimi psixoloji metodlardan istifadə olmaqla psixoloji dəstək göstərilir. Əhalinin Sosial Müdafiəsi Nazirliyi tərəfindən.